Gördüğünüz bu bina bir zamanlar Şuşa Şehir İcra Hakimiyyətinin binasıydı. Azərbaycanın igid oğulları, şehitlerimiz ve gazilerimiz sayesinde Şuşamız işğaldan azad edildi. Ve hazırda gördüğünüz bu bina Qərbi Azərbaycan İcması binası olarak fəaliyyət göstərir. Məlumdur ki, bir neçə gün önce Cənab Prezident bu binada möhtəşəm beyanatlarla çıxış elədi. Biz de TV müsavat olarak bu binaya gelip burada reportaj eləməyə karar verdik. Bəli, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Ermənistanın silkeleyen beyanatlar verdiği məkandı bura. Qərbi Azərbaycan İcmasının binası. Ölkə Prezidenti dekabrın 24-də Qərbi Azərbaycan İcmasının inzibati binasında yaradılan şəraitlə tanış oldu və Qərbi Azərbaycandan olan bir grup ziyalı ilə görüşdü. Qeyd eləyək ki, 1989-cu ildən Azərbaycan Qaçqınlar Cəmiyyəti İctimai Birliyi kimi fəaliyyət göstərən qurum bu ilin avqustun 3-dən etibarən Qərbi Azərbaycan İcmasına çevrilib. Qərbi Azərbaycan İcmasının sədri, millət vəkili Əziz Ələkbərli ilə söhbət zamanı İcmanın məhz bu binada yerleşmesinin rəmzi xarakter daşıdığını bildirdi. Ona göre ki, əvvəl burada Qarabağ İcması yerleşibdi və tezliklə biz torpaqlarımızı, Qarabağ və Şərqi Zəngəzur torpaqlarımızı düşməndən azad elədik və məcburi köşkünlərimiz öz atababa yurtlarına qayıtmaq imkanı əldə elədilər və heç şübhəsiz ki, yaxın gələcəkdə bugün bu binada yerleşen Qərbi Azərbaycan icmasının üzvləri, onu təmsil edən insanlarımız da, yəni Qərbi Azərbaycan qaşqınları da öz dədə-baba torpaqlarına qayıdacaqlar. Cənab Prezident bunu xüsusilə də vurğuladı ki, biz bu məsələni sülh yolu ilə həll eləyəcəyik və ümumiyyətlə ermənilər bu məsələni çox da görməzlikdən gəlməsinlər. Yəni bu insanların öz ata-baba yurtlarına qayıtmağı burada heç bir torpaq iddiasından gitmir. Bunların insani hüququdur. Bunların beynəlxalq hüquqa söykənən haqqıdır. Əminəm ki, gün gələcək və Qərbi Azərbaycandan olan soydaşlarımız, onların yaxınları, uşaqları, nəvələri tarixi diyarımız olan Qərbi Azərbaycana qayıdacaqlar. Mən əminəm ki, bu gün gələcək və əminəm ki, Qərbi Azərbaycanlılar böyük coşku və həvəslə öz doğma torpaqlarına qayıdıb orada yaşayacaqlar. Prezidentlə görüşdə tanınmış iş adamı, Xəmsə MMC-nin sahibi, Azərbaycan Quş Əti Yumurta İstehsalçıları və İxracatçıları Asosiasiyası İdari Heyətinin sədri Mürvət Həsəni də var idi. İş adamı İrəvan və Zəngəzurun ermənilərə verilməsini o dövr üçün tarixi səhv olduğunu deyir. Ölkə başçısının dediyi ən əsas məqamlardan biri budur ki, 1920-ci ildə də Naxçıvandan Türkiyə ilə bizim əlaqəni kəsmək üçün Zəngəzur mahalını Ermənistana verilməsindən o vaxtki Sovet hakimiyyətinin başında duran erməni millətinin və erməni pərəslərin qərarı olub və bununla bağlı Qərbi Azərbaycanda olan kəndlərin, şəhərlərin Azərbaycan mənşəli sözlərdən ibarət olmasını xüsusilə vurğuladı. Gördüyünüz kimi bu həmin zaldır. Qərbi Azərbaycan İcması binasının Prezidentin Qərbi Azərbaycanlarla görüşdüyü həmin zal. Bu zalda Prezidentin söylədiyi bütün çıxışlar Ermənistan mediasına sözün həqiqi mənasında bomba kimi düşdü. Axı niyə də düşməsin? Prezident özü açıq şəkildə söylədi ki, Ermənistanın dövlət hesab etdiyi ərazilər əslində Azərbaycanın tarixi torpaqlarıdır. Heç tarixdə erməni dövləti deyə dövlətdə olmayıb. Ermənilər Qarabağdakı kimi Qərbi Azərbaycanda da bizim bütün tarixi dini abidələrimizi yerlə yeksan edib, dağıdıb, Azərbaycanlıların tarixi irsini silmək istəyib, ancaq buna nail ola bilməyib. Çünki tarix var, sənədlər var, xəritələr var və bu binada nümayiş etdirilən 20-ci əsrin əvvəllərinə təsadüf edən xəritə bir də onu göstərir ki, Qərbi Azərbaycan tarixi Azərbaycan diyarıdır. Şəhərlərin, kəndlərin adları Azərbaycan mənşəlidir. Və biz yaxşı bilirik ki, indiki Ermənistan ərazisində tarix boyu Azərbaycan xalqı yaşayıb. İndi əsas vəzifə ondan ibarətdir ki, dünya ictimaiyyəti də bunu bilsin
Cənab Prezident xüsusilə bir neçə məqamda vurğuladı ki, bizim həm köşkünlər, məcburi köşkünlər bir ümitsizliyə qapanmışdı 30 il ərzində. Bunlar düşünürdülər ki, bu torpaqla bir də geri qayıtmayacaq. Bəzən deyir, mənim ümitsizliyim ondan irəli gəlirdi ki, dünya ədaləti görmür. Yəni, ədalətin harada olduğuna fikir vermək istəmirlər. Amma ən sonunda biz ədaləti bərpa etdik. Bunu qazilərimizin fədakarlığı, şəhidlərimizin qanı bahasına və xalqla ordunun birliyi bahasına biz bunu ədaləti bərpa etdik. Və əgər bugün ermənilər Qarabağda, Xankəndidə bir ovcu erməninin hüquqlarını beynəlxalq müstəviyə çıxarırlarsa, onda sual olur. Bəs elə bu prosesin tərkib hissəsi kimi öz ata-baba yurtlarından qovulmuş insanların hüquqları niyə masa üzərinə yatırılmır? Və cənab prezident öz çıxışında bunu xüsusilə vurğuladı ki, artıq gün bugündür və bu insanların da öz ata-baba yurtlarına qayıtmaq haqqı var. Qərbi Azərbaycan icmasının sədri verilən tapşırıqlar, eləcə də qarşıda duran vəzifələr barədə bunları dedi. Bizim qarşımızda duran əsas məsələ, cənab prezident də bunu xüsusilə vurğuladı ki, həmin tarixi torpaqlarımızla bağlı bütün həqiqətləri, faktlar, sənədlər, sübutlar əsasında masa üzərinə qoymaq lazımdır və bunu beynəlxalq ictimaiyyətə çatdırmaq lazımdır. Yəni, bizim hədəflərimizdən biri də təbii ki, bunları beynəlxalq ictimaiyyətə çatdırmaq, erməni yalanlarını, erməni saxtakarlıqlarını beynəlxalq müstəvi də ifşa eləmək və 200 il ərzində həmin ərazilərdə soydaşlarımıza qarşı törədilmiş cinayətlərə görə həmin cinayətləri törədənlərin beynəlxalq məhkəmələr qarşısına çıxarılmağıdır. Ermənilər bu 200 il ərzində xalqımıza qarşı törətdikləri bütün cinayətlərin cəzasını çəkməlidirlər. Sevindirici haldır ki, vətən müharibəsindəki zəfərimizdən sonra məcburi köçkün statusu almış vətəndaşlarımız öz yurd yuvalarına qayıtdı. Sıra qaçqın statusu almış Qərbi Azərbaycanlılarımızındır. İnanırıq ki, növbəti reportajları Qərbi Azərbaycandakı torpaqlarımızdan edəcəyik.